Kəlman qızları üçün açılan ilk dünyəvi məktəb istifadəyə verilib. Azərbaycan ilk şərq ölkəsidir ki, 1918-ci ildə Azərbaycan Demokratik Respublikası dövründə qadınların səs vermə hüquqları tanınıb. İlk qadın xeyriyyə cəmiyyəti də Bakıda 1908-ci ildə təşkil edilib. Şərqin ilk opera yazan qadını da Gəlin Qayası operasının müəllifi Azərbaycanlı Şəfiqə Axundovadır. 2007-ci il statistikasına görə ölkədə əhalinin sayı 8.621.000 nəfərdir. Respublikada yaşayan əhalinin 90.6%-ni Azərbaycanlılar, 2.2%-ni ləzgilər, 1.8%-ni ruslar, 1.5%-ni ermənilər, 1%-ni talışlar və digər azsaylı xalqların və milli azlıqların nümayəndələri təşkil edir. Ölkədə milli azlıqların və azsaylı xalqların hüquqlarını müdafiə edən qanun qüvvədədir. Kürt, ləzgi, talış, rus, erməni dilində radio verilişləri efirə çıxır. Bu dillərdə qazetlər çap olunur. Milli azlıqların və azsaylı xalqların mədəni muxtariyyatlarına dövlət tərəfindən qayğı göstərilir. Ölkəmiz bütün millətlərə və dini baxışlara tolerantlıq nümayiş etdirir. Azərbaycanın müxtəlif bölgələrində xristianlığı təmsil edən kilsələr, yahudi sinagoqları, məscidlər fəaliyyət göstərir. Mütəmadi gedən demokratik islahatlardan, siyasi əqidəsindən, dini, milli mənsubiyyətindən asılı olmayaraq hər bir Azərbaycan vətəndaşı yararlanır. İnsan hüquqları və azadlıqları, sərbəst toplaşmaq azadlığı və dini etiqad azadlığı barədə qanunlar qəbul edilib. 1998-ci ildə Şərqdə ilk dəfə olaraq Prezident Heydər Əliyevin təşəbbüsü və fərmanı ilə Azərbaycanda ölüm cəzası ləğv olundu. Azərbaycan son 10 ildə nəinki postsovet məkanda, hətta Cənubi Avropada ən stabil ölkə, Bakı paytaxtlar arasında ən stabil şəhərdir. Ölkədə ciddi demokratik və iqtisadi islahatlar analoqu olmayan sürətlə həyata keçirilir. Azərbaycan təkcə coğrafi mövqe ilə deyil, həm siyasi, həm də iqtisadi qüdrəti ilə regionda lider dövlətdir. Azərbaycan beynəlxalq antiterror koalisiyasının fəal üzvlərindəndir. Avroatlantik strukturlarına inteqrasiya, o cümlədən NATO ilə əməkdaşlıq yüksələn xətlə inkişaf edir. Prezident İlham Əliyevin davamlı və iradəli siyasəti Azərbaycanın bu mövqeyini daha da möhkəmləndirir. Azərbaycan daha da güclü mövqelərə malik olacaq. Azərbaycanın maraqları daha da böyük dərəcədə qorunacaq, Azərbaycanla daha da çox hesablaşacaqlar və bizim sözümüz daha da çox əhmiyyət kəsb edəcəkdir.